Bakı-Quba yolunda ölümlə nəticələnən yol qəzası baş verib. Bu barədə Daxili İşlər Nazirliyinin Quba regional qrupundan məlumat verilib. Bildirilib ki, avqustun 29-cu səhər saatlarında Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhəddə avtomobil yolunun Şabran rayonu ərazisindən keçən hissəsində DAF markalı yük avtomobilinin sürücüsü idarə etməni itirib və avtomobil körpüdən aşıb. Qəza nəticəsində avtomobilin ön hissəsi yanıb. Sürücü və sərnişin aldığı xəsarətlərdən hadisə yerində ölüblər. Faktla bağlı araşdırmalar davam etdirilir.